Təhsil Nazirliyi və Multimedia Mərkəzi onlayn jurnalistika sahəsində kadrların hazırlanması üçün yeni media tədris proqramları hazırlayıb. Proqramların hazırlanması və nəşri ali məktəblərdə yeni medianın tədrisinin təkmilləşdirilməsi layihəsi çərçivəsində həyata keçirilir. Layihə Multimedia Mərkəzi və Amerikanın IREX qeyri-hökumət təşkilatı tərəfindən ABŞ səfirliyi yanında Amerika-Azərbaycan Medianın İnkişafı Fondunun dəstəyi ilə gerçəkləşir. IREX Azərbaycan Media Proqramının rəhbəri Anjela Nikuara bildirib ki, yeni medianın inkişafı IREX-in Azərbaycandakı prioritetlərindən biridir. Hazırlanmış tədris proqramları həm ali məktəblərin jurnalistika fakültəsinin müəllimləri, həm də tələbələri üçün nəzərdə tutulub. Tədris proqramlarının tərtibçisi Multimedia Mərkəzinin rəhbəri Osman Gündüz qeyd edib ki, Azərbaycanda yeni media bazarı formalaşıb. Online TV və radio, xəbər resursları, ChapKivin internet versiyası. Həmin resurslarda işləmək üçün tələbələrə onlayn jurnalistikanın öyrədilməsi vacibdir. Yeni media tədris proqramları 5 hissədən ibarətdir. Yeni mediaya giriş təhsil alanların hamısı üçündür. Sonra tələbələr öz təklərinə uyğun olaraq aşağıdakıları seçə bilər. Multimedia jurnalistika, onlayn TV və radioda çalışanlar üçün, onlayn jurnalistika, yazan jurnalistlər və sosial media. Onun sözlərinə görə sonuncu fən biznes qurumlarda iş üçün tələb olunur. Layihə çərçivəsində 9 ali məktəbdə onlayn laboratoriyalar yaradılıb. Burada tələbələr multimedia materialları hazırlaya bilər. Təhsil Nazirinin müavini Qulu Novruzov bildirib ki, yeni media tədris proqramları jurnalistika fakültəsinin tələbələri üçün dərslik kimi təsdiqlənib. Bu yalnız başlanğıcdır və tədris vasitələrinin nəşri, müvafiq ədəbiyyatın Azərbaycan dilinə tərcüməsi planlaşdırılır. IREX Azərbaycanın yeni media üzrə mütəxəssisi Ülviyə Əsədzadə bildirib ki, proqramı yeni media kursları və ümumilikdə jurnalistika üzrə az.irexlearning.org web resursu vasitəsilə öyrənmək olar. Yeni media üzrə biliklər verən mütəxəssislər arasında tanınmış amerikalı jurnalist David Breuer də var. Beynəlxalq ekspert Vitali Ratski yeni medianın tədrisi ilə bağlı xarici təcrübədən danışıb. Sonra müzakirə iştirakçıları yeni media sahəsində kadrların peşə hazırlığının artırılmasına dair fikir mübadiləsi aparıblar.